Salam, hörmətli YouTube və TikTok izləyiciləri, axşamınız xeyir, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gəncə Dəmir Yol Vağzalına çox yaxın bir ərazidə, 4 torpaqda, bax, qarşıda gördüyünüz belə bir həyət evi satılır. Qiyməti 115 min manatdır. Mütləq, bax, bu qiymətindən razılaşma olmalıdır. Hal-hazırda bu həyət evinin 2-ci mərtəbəsində yerləşirəm. Bax, bu otaq harcısa 8-in 8-ədir. Ola bilsin, hətta 9-un 9-adır, böyükdür. Təmirini görmək mümkündür. Bura deməli, bax, bu həyət evinin 2-ci mərtəbəsidir. Bura isə zalıdır, bax, zalı böyükdür. Onu da deyim ki, burada, yəni məcburiyyət qarşısında deyəndə biraz bu sözü yaxşı, mən də başa düşün, 3 ailəyə yerləşə bilər. Çünki, bax, burada, deməli, bir ailə, bu məcburiyyət sözünü yaxşı mənada dedim, pozitiv mənada dedim. İndi isə, deməli, mən sizə 2-ci yaşayış yerini göstərirəm. Burada, deməli, mətbəxtdir, eyni zamanda 3 otağı var. Bax, bura, deməli, mətbəx arası 4-ün 4-ədir, bu cürdür, böyükdür, təmirini görmək mümkündür. Sənədi çıxarışdır, yəni asan xidmətdə alıq-sat qeydən sənəddir. O 115 min manatda mütləq razılaşma olmalıdır konkretini alıcı üçün. Yenidən mən sizə, bax, bu ikinci yaşayış yerində olan otağı göstərəm. Bu otaqların ölçüsü arası 4-ün 6-yadır, bəlkə də 7-dir, bu cürdür. Bura isə ikinci otaqdır. Bax, bu otaq, o birinci otaq nisbətən bir balaca böyükdür, hündürdür, təmirini görmək mümkündür. Dediyim kimi, qiymətin 115 min manatdır, bu qiymətində mütləq razılaşma olmalıdır. Bura isə, deməli, üçüncü otaqdır. Bax, bu üçüncü otaq bu cürdür. 32 nümrəli orta məktəbin qarşı tərəfi demək mümkündür, ancaq səbsim yox. Yəni, həmin orta məktəbdən bu həyət evinə qədər olan məsafə, yəni Heydər Əli prospektindən maksimum 150 metrdir. Bildiyiniz kimi, 32 nümrəli orta məktəbin üst tərəfində 20 nümrəli orta məktəb yerləşir. Bundan başqa, Gəncə Dəmir Yol Vağzalına yaxın bir ərazidir. Bu həyət evinin, bax, bu istiqamətində, deməli, Zülfaci, bu istiqamətdə Seyidər Əli prospekti yerləşir. Qiymətin, deməli, 115 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda darvazadan giriş hissəsini görmək mümkündür. Yəni, maşın daxil olur. Hal-hazırda bu ailənin maşını yoxdur. Ona görə maşın yoxdur. Məhlədə, bura isə birinci mərtəbədə, bax, üçüncü, o, yenə pozitiv mənada deyirəm. Yəni, bax, burada mən bu cür başa düşdüm. Bura isə birinci mərtəbənin böyük bir otağıdır. Otağın uzunluğu harcısa 8 metr, eni 4 metrdir. Bura, deməli, 3,5-ın 3,5-adır. Koridorda demək olar, min otaqda demək olar. Buranın mətbəq isə, bax, burada yerləşir. Hamam isə qarşıdadır. Bax, belə bir həyət evinin qiymətin 115 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Dediyim kimi, sənədi çıxarışdır. Yəni, asan xidmətdə alıq-sat qeydən sənəddir. Sizlərə uğurlar.